Hüseyin Həsənov Bakıda toyda pul payladı. Xəbərə keçməzdən öncə kanalıma abunə olmağı, videonu bəyənməyi və yorum yazmağı unutmayın. Tanınmış rejissor videograf Hüseyin Qəribovun 3 gün əvvəl baş tutan toyunun səs-küyü səngimək bilmir. Xüsusilə də Rusiyada yaşayan azərbaycanlı blogger Hüseyin Həsənovun bu toyda iştirakı bir çox maraqlı məqamlarla yadda qalmasına səbəb olub. Milli Az xəbər verir ki, bu dəfə Hüseyin Həsənovun qız evində musiqiçilərə pul payladığı kadrlar diqqətdən yayınmayıb. Gecədə xalq artistləri Röya Ayxan, Eyyub Yaqubov, əməkdar artist Xəyyəm Nisanov, Ədalət Şükürov, müğənni Zamiq Hüseynov və reper Erşad Xosey səhnə alıb. Bu da sözü gedən kadrlar.